İran həmişə regional problemlərin və böhranların həllinin bir hissəsi olub. Bu çətin günlərdə ölkəm regionda sülhün və sabitliyin təmin olunması üçün səylərini davam etdirəcək. İran regionda sabit sülhü qoruyur. İstənilən sülh ölkələrin milli suverenliyinə, ərazi bütövlüyünə və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığına hörmətə əhatə etməlidir. Bu sözləri İranın Ermənistandakı səfiri Mehdi Süphani İran İslam İnqilabının 45-ci il dönümü ilə bağlı İrəvanda keçirilən mərasimdə deyib. O bildirib ki, İran regional təşəbbüsləri o cümlədən Başnazir Paşinyanın təqdim etdiyi və ölkələrin milli suverenliyi çərçivəsində kommunikasiyaların açılmasına yönələn sülh qovşağı təşəbbüsünü alqışlayır və dəstəkləyir. Süphani həmçinin Ermənistanın Təbrizdə baş konsulluğunun açılmasının iki ölkə arasında münasibətlərə daha da təkan verəcəyini iddia edib.